vaziyetimiz düzelir. Darıxma dost. Deyim, sənə bir paska çəkmişəm. Yenə də istəyirəm, pulum olsa 7 balardır. Mənim də sənə ciyərim yanını. Pul yoxdur 7 balar. Fırlanırıq biz hər gecənə. Çəkə-çəkə vəziyyətimiz düzələr. Darıxma. Ha balaca, bu nədir? Sənin neçə yaşın var? 15. Siqaret çək, sən. Ha, nə olacaq? Nəzun olur, zəhər deyir, bunu sən kim öldürdün? Bunu bax sındırırıq, atırıq. Bir dəri bizə bu siqareti almışız. Sizin yaşlısınız, bir dəqiqə Avropa çempionu tanıyıram sizin yaşınızda. Hamısı məşq edir, hamısı dərs oxuyur. Məşq eləmişsiniz, anlayışınız var idmanla. Mənim adım Rahiddir, idmançıyam. Siz məşq eləmişsiniz indiyə kimi? Eləməmişsiniz. Mən sizə hər gün gəlib burada məşq edəcəm, amma söz verin ki, siz qeyd çəkməyəcəksiniz. Söz edin. Davay, başlayalım məşq. Sənin adın nədir? Temur Cabı da. Sənin adın nədir? Kənan. Kənan Cabı. Çıxın görün, sizlə turnik edə bilirsiniz. Baxın belə. Qalxdıq. Mən nədir öyrək? Sizli deyil. Siz qeyd çəkməyə nə var ki, əsas budur. Tədrizlə, səbirlə eləyəcəyik. Hər gün bir dənə atırıb eləyəcəyik. Mən sizə kömək eləyəcəm. Davay. Bir, iki, 3, getdi. Görsən necə edirsən? 1, 2, 3, düşün. Uşaqların sizə bir sözü var. Ustaya tüşlərimizə xəssəslənik, içkidən, siqaretdən və pis işlərdən uzaq olsunlar, bizim kimi məşq eləsinlər. Onu demək istəyirəm ki, hamı, hər bir gənc idmanla məşğul olmalıdır. İdman hamımızın gələcəkdir və hamı pis işlərdən uzaq olmalıdır. Allah'lısı.